birinci növbədə məqsədin olması, ikinci növbədə addım və addım o nəqsədə getmək və inatkarlıq. Həvəsli gəncləri görmək istərdim, maraqlı kontent görmək istərdim və elmi araşdırma nəticələrini görmək istərdim. Çünki bura gələndə sevdiyim işlə məşğul oluram və insanlara, həyatına bir əlavə dəyər qatılımı hiss edirəm. İnsanlar, münasibətlər və infrastruktur. Hər şey insanlarla başlayır, onlar olmasa bir şey mənasızdır. Münasibətlər ona görə önəmlidir ki, fərqi yaradan məhz münasibətlərdir. Hər yerdə insanlar var, amma münasibətlər daha asılı olaraq bizneslər uğurlu və ya uğursuz olur. İnfrastruktur da ona görə lazımdır ki, bazisdir əslində. İnsanların birlik toplandığı bir iş görməsi üçün bir məkan, mali vəsaitləri və digər vəsaitlərin olması lazımdır.